Bir də hər vaxtınız xeyir olsun uşaqlar. Deməli, bu gün 6 fevral tarixinə keçilmiş güvən sınağının e, deməli izahlarına baxacağıq 11-ci sinif üzrə Azərbaycan dili suallarına. Deməli, felin məlum növi haqqında deyilənlərdən deyilənlərdən biri doğru deyil. Deməli, uşaqlar burada cavab B variantı. Məlum olduğu olan fellər qurulursa ancaq sadə olur. E, Xeyr, ancaq sadə olmur. Düz məlum növlə şəkilçisi yoxdur, amma həmişə sadə olmur. Ə e, cavab burada B variantıdır. 22-ci sualda hansı sümələ zərfin aid olduğu fel ədatla birləşdirilmişdir? Birincisi biz burada zərfi tapmalıyıq. Cavab burada D variantıdır. Maşın sürətlə gedirdi mi? Sürətlə zərfdir. Burada fel də ədatla işlənmişdir. Gedirdi mi? Mümü sual ədatıdır. Cavab D variantı. 23-cü sual başqasına. Quyuyu qazan qazığı quyuya düşər cüməsində mübtəda nə ilə ifadə olunmuşdu? Şəkil görüntü biraz zəif ola bilər, üzrə hesab edəyərsiz. Deməli, cüməsində mübtəda nə ilə ifadə olunmuşdu? Quya düşər kimi başqasına quyu qazan. Anın fəlsəfət e, fəlsəfətə gələn bir variantı 24-cü səhifə hansı sözlə başlasanız formada düzgün verilmir. Gedir, get düzdür. Qızartma, qızartma, aha. Çapseydi budur uşaqlar. Burada əsəbləşdir sözü Ə, sözün başlanğıc formasıdır. Biz sizlərə uşaqlara başlanğıc forma qrammatik şəkilçiyə qədər olan hissədir. Burada d bütöv götürülməlidir. Yəni maqa qədər götürülməlidir. Burada məsəbləş sözünü götürüb cavabçı. 25 hansı cümlədə vaxt cümlələrində felin bütün təsvirlənməyən formalarına aid nümunələr və felin təsvirlənməyən formaları hansılardır? Fel Peyl, sifət, fel qalmamır deməklər. Burada uşaqlar 4-dür cavab sadəcə olaraq. Deməli 4-ə bax. Kəndlilər tələsir, bitmiş taxılları kafe yığıb ıb tezliklə qaydalara qayıtmaq maqmək ıb fel bağlama məs məsələləri tapdıq. E, burada qalıb da bitilmiş fel sifət. Cavab qalır nə? E variantı. Sonra 26-cı sual. 26-cı sualda da uşaqlar verilmiş fikirlər, ha, fikirlər hansı cümlədəki izah e, etmə sözə aiddidir? Soruşalımda 26-cı suala baxıb, bu qələcisin sualı deyil, bir fərqli məqam olmalıdı. E, deməli, dilçibə yazışarlar arasında dilçibə yazışarlarsa fərq sayətlə bağlı olmalıdı. Məsələn, burada təəccüblə sözünə baxaq uşaqlar. Təəccüblə də bilirsiniz, ədüşü, lalə nanının, o lalə nanının olması ən azı iki hadisədir. Yəni burada C ola bilməz məsələn. Sonra burada B. Burada çox sayda xarici vətəndaş yaşayır, yaşayır olur yaşayır. Tək saytla bağlıdır. Aha. Bir fərqli məqam var. Düzdür. Tərcümə dileksi və qrammatik şəxsliklər bərabər saydadır. Aha, burada A da ola bilmir uşaqlar. Evlənməyə qərar verdi. Burada bir şey yoxdur. Nə də yedib bir şey yoxdur. Sonra 27-ci sual. Bax, as tərəfi düzəltmə sifətli fəalın ismin birləşmə. İsim birləşmə olmalıdır. As tərəfi düzəltmə sifətli müravfi, feil sifət, sifət deyil. Mənə qaçaq, qaçmayan, parlayan, parlamayan ee, İnçərnəvəz olan uşaqlar fel sifət olur. Bunlar olmaz. Ağsaçlı düzəltmə deyil, mürşəb gəpdir. Həm ağ bir də saç sözü var. Ağlayan ağlamağan olmuş ki, беш bu nə imiş? sifət imiş. Elə cavab birdir. Oxunsa da bu da fel sifətdir. Fel oxunsa bu da aha oxunsa ağlağan ağlamağanda olmadığına görə burada ağlağan nədir? Ətmat e, sifətdir burada. Ağan ağanla düzəlmiş feildən sifət yaradan şəkilçi var. Ağan, əyən, qan, kən e, bu şəkildəsin düzələn e, sözdür. Cavab B-dir burada. Sonra hansı cümədə yalnız işin müxtəlif müxtəlif köməyəsinə aid nümunə e, işlənmişdi? Deməli, promo cavabı idi uşaqlar. Bu halısını heç kim Elə Əşrəfin öz də unutmadı. Ə özü də dadə bağlayıcı, elə əkrəfin özü də elə də ədad. Cavab qalır D variant. Fikirlə müxtəlif. Məsələn burada gah-gah ca sonra i ilə qoşması, son laf ədadı üç sənə işlənib. Məsələn belə bir atırıq, cavab qalır D variant. Son eyni şəkildə olmayan sözlərcə sözlərində. Cavab burada C uşaqlar. Burada halalı sözün kökü halallıq süsündə, halallaşmaq halal, burada da halallıq süsündür ki, halaldır süsü, burada da halallıq süsünün kökü. Amma uşaqla ən tösü düzəltmə e, olmalıdı hamısı, amma burada halaldır, sadədir. Burada dırqamaş eləsin, o yura cavab C variantıdır. Musiqi e, həssas ürəkdə daha da daha çox titrədir. Titrədir nə? Musiqi rəmsində uzlaşmalaqız. Ast tərəfdan, ast tərəf. E, deməli, Müftəda xəbərdə asdırım uşaqlar xəbər olur. Əsasları müftəda olur. Onu titrədir. E, Cümlədə asız asız tərəf titrədirdi. Cavab burada D variantıdır.